Post-müharibə dövründə Ermənistanla sərhəddə yerləşən rayonların infrastrukturunun inkişafına, sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırmasına ciddi şəkildə diqqət yetirilir. Həmin rayonlardan biri də Azərbaycanın Uralı adlandırılan Daşkəsəndir. Azərqod Qapalı Səhmdar Cəmiyyətinin bu rayonda yerləşən təkcə Çovdar Qızıl mədənin istismarı nəticəsində ölkə iqtisadiyyatına cəlb etdiyi vəsait 640 milyon manata yaxındır. Ölkə başçısının iştirakı ilə bu həftə Mərəh Qızıl yatağı istismara verildi. Yaxın gələcəkdə yeni yataqların istifadəyə verilməsi ilə bu regionda yüzlərlə yeni iş yeri açılacaq, o cümlədən dövlət büdcəsinə milyonlarla manat dəyərində vəsait cəlb ediləcək. Tamam olan Azərqol təkcə Çovdar yatağının istismarı nəticəsində ölkənin qeyri-neft məhsulları ixracatçıları arasında lider yerdədir. Qeyd edim ki, burada ötən illər ərzində 248 min unsiya qızıl və 446 min unsiya gümüş ixracatı həyata keçirilib. Dövlət şirkətinin qısa zamanda əldə etdiyi iqtisadi nailiyyətlər dağ mədən sektorunun inkişafı üçün atılan addımlarla birbaşa bağlıdır. Prezident İlham Əliyevin Daşkəsənə səfəri çərçivəsində Azərqol Qapalı Səhmdar Cəmiyyətinin geoloqları tərəfindən kəşf edilmiş Mərəh yatağının işə salınması bu sahədəki uğurların növbəti təzahürüdür. Hasilata başladığı ilk gündən cəmiyyət xalis mənfəətlə fəaliyyət göstərir və 2020-ci ilin nəticələrinə görə xalis mənfəət 2019-cu ilə nisbətən 3.7 dəfə çox artaraq 100 milyon manat təşkil etmişdir. Eyni zamanda dövlət büdcəsinə cəmiyyət tərəfindən 59 milyon manatdan çox vergi və sosial ayrımalar şəklində ödənişlər həyata keçirilmişdir. Prezident İlham Əliyevin Daşkəsənə səfəri və səfər çərçivəsində verdiyi konkret tapşırıqlar heç şübhəsiz bu rayonun iqtisadi həyatına canlanma gətirəcək. Cari ildən etibarən 2030-cu ilədək Azərqol tərəfindən məhz bu regionda Tülallar Qızıl, Çovdar Sulfit mərhələsi, Ağyoxuş 2 Qızıl, Daşkəsən Dəmir Filiz yataqları, eləcə də ölkənin digər regionlarında Filizçay, Polimetal, Ortakənd Mis, Mazımçay Mis, Göydağ Mis yataqlarının istismara verilməsi ilə ölkə iqtisadiyyatında dağ mədən sənayesinin çəkisi əhəmiyyətli dərəcədə artacaq. Bu, həm də yüzlərlə iş yeri, milyardlarla manat vəsaitin həcmində milli iqtisadiyyata cəlb edilməsi deməkdir. Əminik ki, bu tapşırıqların icrası ilə ölkəmizin iqtisadiyyatına və regionun inkişafına böyük töhfələr veriləcək. Və bildirmək istərdik ki, görülən işlərin davamı olaraq növbəti illərdə 6 yeni əlvan metal yataqların istismara verilməsi üzrə işlər aparılmaqdadır. Təbii ki, bu qədər işləri görərkən biz ekoloji və əmək təhlükəsizliyinə ciddi riayət edirik. Qürurla qeyd etmək istərdik ki, cəmiyyətdə həsarətsiz ötüşən iş saatlarının sayı 2 milyon 300 min saat təşkil etmişdir. Eyni zamanda cəmiyyət fəaliyyət göstərdiyi bölgədə korporativ sosial layihələrin də uğurla həyata keçirir. Prezident İlham Əliyev Daşkəsənin ənənəvi sahəsi olan dəmir filiz yataqlarının işlənilməsi ilə də bağlı konkret tapşırıq və tövsiyələrini verib. Bu layihənin başlıca hədəfi qısa müddət ərzində dəmir filiz yataqlarının hasilata verilməsi və metal qırıntılarını əvəzləyən, həmçinin daha keyfiyyətli metallurji məhsulların istehsalı üçün xam mala tələbin təmin edilməsidir. Hazırda bu istiqamətdə iqtisadi araşdırmalar və tədbirlər planı hazırlanır. Layihənin icrası ilə birbaşa və 3300 nəfərlik iş yerlərinin açılması hədəflənir. Günay Cəfərova, Mədinə Niknəcad, Rüfət Bayramov, ATV Xəbər, Daşkəsən.